gəlmisiniz? Həmişə toylarda. Xoş gəlmisin, sizinlə belə. Səsiniz məni çox, belə deyəm, xoş elədi. Uşaqlığıma qaytardı. Minnətdaram, sizi tanıyım. Sağ olun. Davulçusunuz? Bəli, bəli. Neçə ildir? 59 ildir. Davulçusunuz? Bəli. Yaş neçə? Yaş 75. Nə? Bəli. Maşallah. Fevralın 27-sində 75 tamam oldu. Gün də martın 4-üdür. 76-ya getdik. Getdik, bəli, 76-ya getdik. 76 ildir bu dambadırım gedir. Yox, 75 yaşım var. 59 ildir bu double gedir məndə. Yəni ifa eləyirəm. Neçə double dəyişirsən bu günəcən? Bu günəcən 6 olar, 7 olar. Amma öz aramızdır. Gözə gətirməyim, ha, gözümdə yoxdur. 76 yaşa, 75 yaşa görə çox gümrahsınız. Yəqin ki, el içində olduğunuza belədir. Və siz məni YouTube-da, internetdə görmürsünüz çaldamı. Telli ilə, telli borsalı ilə mən Sumqayıtda, Bakıda, Şadılıq evində, telli ilə İlham Aslanbəyli oynayıb, bir dəfə eləmişik, çıxıb telli ilə İlham Aslanbəylinin qabağında oynamışam, dəfi çala-çala. Şair Məmməd İlqarın qoğulunu toyun çalmışam Sumqayıtda. Mən sizdən üzr istəyirəm. Cəmrişoğlu Məmməd də şair Məmməd İlqarın qudasıdır. Allah rəhmət eləsin, təmiz ağzını. Mənim kitabımın rəssamı olubdur, Məmməd Dəmirçoğlu. Bəli. Ondan bilirəm. YouTube-da yaz, İmam Verdi orada gör, nə iş görəcək. Da indi görməsən, görəcəksən, bəlkə də alın. Nə iş görürsən? Yəni, Adələn Nəsibov, sazı nə tərs alıyım, mən də dəfə elə çalıyıram. Hə, başa düşdüm. Qoy indi, nə tər eləyəm o tərəfə keçim. Hə, sizi tanıyım. Mən də 69-cu ildən bəri işləyirəm, 69-dan işləyirəm. Hə, nə gözəl, 69-dan bu yana. 69-dan aşağı. Neçə ildir bu sənətdəsiz? Neçə ildir, hə, Yüpaşlı, 69-dan bəri neçə ildir, hə, hesabladın, hə? Yox, 69-dan bəri bu yana gələndə, 65, 66, hə? Mənim 60-74-də əskəriyə getmişəm, 74-də ildə. Əskərikdən gələndən də elə yenə bu sənətdəyəm mən. Gör, nə toylar görmüşsünüz. Ay, sonra çox, o qədər. Çox, hə? Mən Dumaniz, Bolniz, o kəndlərin hamısını dolmuşam bütün. Biz tərəflərə gəlmişsiniz. Səfəri. Aşıq Vəkkəm, oğlu toyunu biz çalmışam. Samamlı, səfəri, borularda çox çalmışam. Sadə Dutanın qızımı toyunu mən çalmışam. Qardaş, sən çox gəzirsən. Bəli, 89 rayonda kənddə toy çalmışam. Maşallah, sayınmısınız da. Bəli, bəli, bəli. Siz bəs? Bəli, o tərəflərdə çox olur. Sadə Dutanın qızımı toyunu çalmışam. Siz bir qrupsuz? Bəli. Hansı qızla? Valla, siz... Bir kişi iki oğulla bir gündə toy eləyirdi. Qazaqdan iki dəstə getdi. Biri mənim dəstəm, biri başqa dəstə. Getdik, oğulun önündə çaldıq. İki yengə, iki toyçu. Getdik Sadət Butanın qapısına. Yengə nədir? Yengə qızın yengəsi. Yengənin sizin yanınızda yengənin nə işi var? Ay, yəni... Nəsər, oğlan önə gedirsən, belə qız önə gedirsən, oğlan önə, qız önə gedəndə oğlanın yengəsi getməli, deyəmi qız önə? Zurnaçı ilə, davulçı ilə yengə gedir? Bəli. Mən bilmirəm deyə soruşuram, ha, mən düz başa düşürəm. Bir kişi iki oğulla toy eləyirdi, iki dəstə getdi Qazaxdan. İkimiz də oğlan önə qapısında çaldı, sonra gedirək, getdi, yengələr, iki dəstə, toyçu, Sadət Butanın qapısına getdi. Orada Niyaz adına bir oğlan var idi, mənim çiğnimə vurdu, imam verdi. Sən gedəsən o biri qız oyuna. Bunlar qalır burada Sadət Butanın evində. Getdik, biz orada çaldıq. Bunlar da burada çaldı. Səhəri iki Volga 24, iki gəlin, iki yengə, iki Volga, iki dəstə, toyçu, dalqabaq gəldi, həmən oğlan önü qapısına. Bir hava biz çaldıq, bir hava onlar çaldı, Niyaz gənə mənim çiğnimə vurdu, sən gedirsən Sadət Butanın qapısına. Sadət Butanın qapısına gedəndə, evə girəndə gördük bütün aşıqlar, bütün məclis qurulubdur, kabaq, deyiməmiş, belə görməmiş kimi demirəm, görmüş kimi deyirəm. Şampan, kanyak, aşıqlar, ancaq o biri dəstə qalıb orada. Yengə necə oldu bə yengə? İndi cəngə öz yerindədir, biz öz yerimizdə çaldıq, yedik, içdik,
O bir dəstə gəldi. Çal oynasın sabaha kimi. Çavaf, yenə deyirəm, oynamaq. Aşıqlar. Sonra da Rəmişlə görüşdük. Orada kənddə? Yox, sonra neçə ildən sonra, 20 ildən sonra, 15 ildən sonra Rəhmətliyə getməmişdən qabaq. Bu Polnisin Dəmir kəndində Soloxey komandarla, Rəmişlə, Rəmişin xanımınla görüşdüm. Soloxey komandar hansıdır? O tərəfdən də Gürcistanlandı. Mən başqa komandardı da onda. Soloxey komandar, o Gürcistanlandı. Komandar Rəmişdi, xanımıdır. Bu Sadat Butiyə dedim ki, siz məni tanıyırsınız mı? Dedi, niyə tanımıyorum dedi. Sən dəfi süsünün başında bir əli salan oğlan deyirsən, dedim bəli. Görüşdük toy yəsindən də sağollaşdıq, gəldi evimizə. Yaxşı, indi şirinliyinizi Sadat Buta verdi, yoxsa oğlan öyü? Oğlan öyü verdi. Özümə maraqlıdır. Bir davulçunun həyatında, təcrübəsində bugünə qədər 75 yaşlı bir davulçunun həyatında ən çox qonorar aldığı gün hansı gündür və hansı kənddə olub? Azərbaycandan başlayım. Nə fərqi var? Ən çox həyatında görmədiyin pul haraydı? Ən çox görmədiyim pul Şəmkir rayonu Şiştəpə kəndi. Heç təəccüblənmədim. Heç təəccüblənmədim. Nə qədər? Nə qədərdən də 5000, 3000 ayıqanəndə alır, 7000, 5000, 10000. Biz alır 200 manat, 300 manat. Yaxşı da. Mənim canım kimi. İndi bura neçə gəlmiş? Mən 300 istəyirəm, o 500 verir. Bizə Şəmkir rayonu Şiştəpə kəndində. Ancaq orada belə. Ancaq orada. İndi Sadıqlı, Muvanlı, birinci şıxlı, ikinci şıxlı, Dağ Kəsəmən, Əsifara, Köçvəlli. Pulu az verən yer haradır? Pulu az verən yer Gürcistanın, deyim, İmir kəndi. Heç təəccüblənmədim. İmir kəndi. Ora az verir, hə? Hə, ora az verir. Yəni, 5 dənə də 2 verirlər. Olmuşam, kirəşdim oğanda, Xancıqazda, Təkəldə, Ulaşlıda, Qasımlıda, Beytərəfçidə, Keşəli, Kösalı, Kəpənəkçi, Dumanis, Bolnis, Qəməri kəndi, Yağlı kəndi, Şıxlı kəndi, Qalaqala, Ormeşən. Bəli, onun sonra... Qızıl kilsə. Yəni, bütün gəzmişsən. Bəli, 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 bəli. Yəni, sənin ağlında ancaq qalır ki, İmirdə pul kəsirlər də. İmirdə, o qayqo görüm, bağışlayın, üzr istəyirəm. O, yəqin ki, kasetə düşür da. Təbii ki. Hə. İmirdə o, Keşan, Vinisavuzdan bəri solo dönəndə, gedəndə sağa. Ora, qoy görüm. Ambarovka, hə. Orada pul kəsirlər. Elə bağışlayın, yəni... Pulu çoxunu da görmüş, yazını da görmüş, yeməyin yaxşısı da, yamanı da az qalmayıq. Hazır elə balığı gətirirdi, qurdu, yiyirdi, 100 qram da araq durun çalın, pul da yoxdur. Gəlir, götürürdük, soğutma balığı, qılçıqlı balığı olur, dindəm. Pul yoxdur. Amurucu balığı, yox, pul da yoxdur. Kiləri, beşləri. Allah el var eləsin, cibini dolu eləsin, canını sağ eləsin, dünyamız düz olsun, əmin amanlıq olsun, ən əs günümüz belə olsun, sağ olaq, var olaq, gül olaq, bülbül olaq, qəfəsdə olmayaq. Amin.